Yevlaxda isə yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə şəhərin Nizami rayonunda qeydə alınıb. Sabirabad rayon sakini 31 yaşlı Natiq Əmir Aslanovu naməlum avtomobil vurub. Qəzanı törədən maşının sürücüsü hadisə yerindən uzaqlaşıb. Müxtəlif bədən xəsarətləri alan piyada isə xəstəxanaya yerləşdirilib. Əmir Aslanovun vəziyyətinin orta ağır olduğu bildirilir. Polis isə faktı araşdırır.